Azərbaycanın 30 ilə yaxın işğal altında saxlanılan ərazilərinin azad edilməsi ilə ölkəmiz bu ərazilərin bərpa və quruculuq prosesinə başlayıb. Hazırda bu ərazilərdə nəhəng yenidən qurma işləri həyata keçirilir. O cümlədən 10 illiklərlə davam edən Ermənistan işğalı zamanı yerlə yeksan edilmiş tarixi, mədəni və dini irsimiz bərpa olunur. Bu, Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən, Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycan tərəfindən Şuşada aparılan bərpa işlərlə bağlı bəyanatına dair şərhində əksini tapıb. Şuşa şəhərində həyata keçirilən geniş miqyaslı quruculuq işləri çərçivəsində məscidlər, tarixi abidələr, məqbərələr, ev muzeyləri, eləcə də Qazançı kilsəsi bərpa edilir. Qeyd etmək istərdik ki, bu yenidən qurma işləri Şuşanın tarixi simasının bərpa edilməsi məqsədi ilə məhz orijinal memarlıq üslubuna uyğun olarak həyata keçirilir. Eyni zamanda onu da vurğulamaq istərdik ki, Şuşadakı Qazançı kilsəsinin 200 metrliyində İskəndər M raketinin qalıqlarının tapılması və yalnız xoşbəxtlikdən bu faciənin baş verməməsi onu göstərdi ki, bu ölümcül silahla Ermənistan bütün şəhəri, o cümlədən dəyər verdiyi kilsəni belə məhv etməyə hazırdır. Ermənistan Xarici İşlər Nazirliyinə xatırladırıq ki, qonşu dövlətin ərazilərini 10 illiklər ərzində qanunsuz hərbi işğal altında saxlayan Ermənistandan fərqli olaraq torpaqlarını azad edən Azərbaycan üçün ərazisindəki hər bir abidə, bina, daş belə dəyərlidir. Onların yenidən qurulması və qorunmasına dövlət səviyyəsində əhəmiyyət verilir. Ermənistana gəldikdə isə bu ölkənin Azərbaycan ərazilərində törətdiyi vəhşiliklər göz qabağındadır. Ermənistan bu ərazilərdəki mədəni və tarixi irsin xarakterini sistematik və qəsdən məhv edib və dəyişdirib. O cümlədən muzeylərin mülkiyyətində olan əlyazmalar və digər dəyərli eksponatlar yox edilib və ya oğurlanıb. Azərbaycanın xalçaçılıq sənətinin dəyərli nümunələri talan edilib. Yüzlərlə mədəniyyət müəssisəsi, 4,6 milyon kitab fondu olan 927 kitabxana, 100 mindən artıq eksponatın toplandığı 22 muzey və muzey filialı, 4 rəsm qalereyası, 8 mədəniyyət və istirahət parkı, habelə Xocavənd rayonu ərazisində dünyanın ən qədim yaşayış məskənlərindən biri olan Azıq mağarası, Şuşa Dövlət Tarix Memarlıq Qoruğu erməni vandalizminin qurbanına çevrilib. Bütün bu vəhşiliklərə, beynəlxalq öhdəliklərin pozuntusuna səbəb olan bir ölkənin Azərbaycan tərəfindən öz ərazisində aparılan bərpa quruculuq işləri ilə bağlı hər hansı şərh verməyə mənəvi ya da hər hansı hüquqi əsası yoxdur. Bugün Azərbaycan Ermənistanın təcavüzkar siyasətinin törətdiyi vandallıqların ağır nəticələrini aradan qaldırır. Odur ki, belə olan halda Ermənistan Xarici İşlər Nazirliyinin əsassız iddialar deyil, üzrxahlıq bəyanatı ilə çıxış etməsi daha doğru olardı, deyə bəyanatda qeyd olunub. This is what they were doing.